Salam değerli izleyiciler, her birinizin akşamınız xeyir, her birinizi hoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətdə yaşayan qardaş bacıları salamlayıram. Gördüyünüz kimi maşallah. Bugün ayın 3-ü, 11-ci ay. 2023-cü il. Gəlmişik gözəl qardaşım, bax belə təsərrüfatını çəkməyə. Bax bu gözəl balaca kişi də ki, bizim qardaşımızın balası, Allah canını sağ eləsin. Elə qoy, mehracı da götürək, elə mehrac. Həməşə layiqlərimizi, canlarımızda iştirak edir. Allah canını sağ eləsin. Qoyunlar, bax belə, 300 baş heyvandır. 300 baş. Belə kim alsa, 270 manatla kom üst-üstə. Yəni, kom. Canlaşacaq, canımıza da baxarsınız. Sizə alsalar, ayrı qiymət. Aha, sizə alsalar, ayrı qiymətdir. Qoçuna baxın bunun. Baxın, birinci, ikinci, üçüncü qarına şişəklərdir. Ay, maşallah olsun. Hərəsi bir durnalı bu. Qoyun çəkənlər, qoyun paylaşanlar var ki, deyil durnadır. A, durna onlar dönə, durna buradakilərdir. Bax, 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 hamısı. Biri bir durnadır. Bizim Eriş qardaşın sözlərini çox adamı xəstəyir, elə baxıram YouTube-da da. Adlarını qoyublar ki, biri bir durnalı. Durnalar buradadır, baxın. Allah canını sağ eləsin, qoy sözlərin xəştəsinlər, eybi yoxdur. Əsas odur ki, YouTube kanallarımıza abunə olun ki, daha möhtəşəm videolar indi canlaşacaq. Canlaşacaq, baxarsınız. Baxın, balalıdır, baxın. Baxın, içində balalısı da var, bax, quzulu da var içində. Təz olubdur. Qardaş, burada pis heyvan yoxdur. Görürəm. Qardaş, bax. Buna bax. Diş vurmuyor, bax şeylər. Bilirəm, bilirəm. Bax, qardaş. Bilirəm. Buna baxın. Buna bax, bax, buna bax, bir qarın da bax. İnək damsı, inək. Allah hər kim olsa, seçib dala bilərlər, kom dala bilərlər. Kim nə qədər istəyir o? Belə kom 270-dən. Bəli, kom hər. İçində bunun neçə dənə qoçu var? 8-di, 10-du. 8 dənə. Bunun bir 50 dənəsini alan olsa neçəyə verəksən? 50 dənəsini alan olsa zəngiləsin, neçə doğmuş, nə alacaq, qiymət danışaq. Bax elə bir ki, bizim bax, Kürdəmirdən də, Qaxdan da alıcılarımız bax, var ki. Zəngiləsin, danışaq. Gözəl qardaşlar, gözəl insanlar. Birbaşa mənim adımdan istifadə edin, birbaşa. Bax, sahibkar özü də bunu. Deyin ki, bax, biz o kişinin səhifəsindən gəlmişik, bizə... Buradan hörmət eləyəksən. Eləməsə, rəy bölümündə, bax, heç bir komentariyanı bağlamıram. Yazın, biz də sizlərə cavab verəcəyik. Bərili, bəri. Hal-hazırda yer xam azdı deyil. Onun üçün də bunlar... Azaldıblar yəni heyvanlarını. Quzuların çoxunu satıblar. Yox, 300-dən artıq qoyulur qardaş. Ətrafı çəksən. Bu nədir? Bax bu qabağımızdakı qoşdur ha. Bəli, bəli. Nəsə o nəsə. Bax bu qomral qoyundu, yelinli qoyundu. Bax bu qomral qoyu şəhdir. Çək ətrafı bax. Onun qabağında boz kərə qoyunlardır bax. Ha. Bax deyə bu çal qoyundu. Nə bilim vallahi hamısı bir arası bir-birindən gözəl. Allah xeyirli bazar versin. O da quzuludur. Hə, o da quzuludur. Qomral quzusu var. Qomral kürə qoyunundur. Hə, qabağında. Qaraxan qoyunundur. Neçə günlükdə o quzu? 3-4 gün olar. Bunun içində neçə dənə balalı heyvan var? 4-5 dənəsi doğulur. Doğum başlayır. Bax, o quzu nədir? O yekə qabağımızdakı quzu var. O da qızıl kərə qoyunundur. Boz qoyun var, qabaq. Aha. Onun balası. Onun balasıdır. Gözəl qardaşlar. YouTube kanallarımıza abunə olun ki, daha gözəl videolar sizlər üçün gələcək.
Həmçanlaş gedin.